Salam aleykum, hardayam deməli? Qobu Lökbatan yolunda, yoldan 50 metr məsafədə paket kupçalı ev axtardınsa, həmin evi tapmışam. Həqiqətən gözəl proyektdir. Şəxsi tikili ev axtardınsa, həyətin tarqov daşına qədər düzəldilib. Buradan elə bir dənə sağa döndün, əsas yolun qırağındasan. Bir dənə opşi həyəti göstərək. Yanına da keçməyə xodu var. Üstü paketli, evin kvadratı çox böyükdür. Yəni böyük kvadratlı ev axtarırsansa, bura sənin üçün ideal variantdır. Yəni, kommunallar hamısı var. Qazı, işığı, suyu. Əsas odur, paket kupçalıdır. Alıb rahatlıqdan qeydiyyata da düşə bilərsən. Plus ipoteka yolu ilə də ala bilərsən. Əlində rahat bir deyəcəm, onlar haqqında məlumat verəcəm. Bir dənə evin içərisindən tanış olaq. Yəni alıb bu evin üstünə 1 manat pul qoymaya ehtiyac yoxdur. Al, köç, yaşa. Bəzi əşyalar 99% əşyalar da içərisində. Bu da evin içəridən görünüşüdür. Görürsünüz də. Burada bir dənə böyük zalıdır. Zalın ölçüsü çox genişdir. Yəni belə opşu götürək zalı. Yəni bütün otaqlarda kombin radiatorlar var. Əşyaların da 90% dediyim kimi qalacaq içərisində. Hazır səliqəli təmiz ev axtarırsansa, böyük kvadratlı ev axtarırsansa, bura sənin üçün ideal variant. Bir dənə burada yataq otağına bax. Çox genişdir də, yəni bəzi evlərin zalından da böyükdür. Həqiqətən ölçülər çox yaxşıdır. Bütün otaqlarda dediyim kimi buradan da gəldik. Burada bir dənə çox böyük mətbəxdir. Mətbəxinə bax, çox genişdir. Mətbəx böyükdür, qalacaq. Burada ayrıca mətbəxdir. Plus burada da oturub çay çörək yeməyə ayrıca yerin. Hər şey fikirləşilib. Yəni şəxsi özünə tikili evdir də. Qoşa, daş. Yəni, qiyməti haqqında məlumat verim. Qiyməti 69 min manata. İpoteka yolu ilə də var. İstəyirsən qoy banka, rahatlıqla ala bilərsən. Pəncərələrin hamısının qabağı boşdur. Gün işığı evin içərisinə düşür. Buradan da gəldik. Burada da Wi-Fi, ev telefonu hamısı var. Hamam sanuzel tam təmirdir. Asma tavanına qədər vurulub. Baxın, koridor da genişdir. Qapılarına qədər bilinir ki, bax, tacına qədər vurulub. Yəni, qiyməti əladır. Yəni, yeri çox ideal yerdədir. Və bir dənə sağ elədin, düz yolun qırağıdır. 50-60 metr məsafədədir. Qobu Lökbatan yolunda. Yola yaxın məsafədə otağı qalır. Onu da çəkəməm. Gələndə inşallah baxarsan, orada adam var. Ona görə çəkə bilmədim. Gələndə inşallah baxarsan, o otaq da çox genişdir. Yəni burada balaca otaq söhbəti yoxdur. Bütün otaqları genişdir. Alıb rahatlıqdan qeydiyyata düşə bilərsən evin üstünə də. Sağ ol.